Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əla bir həyət evi göstərəcəm. Dəyərli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ekranlara yaxın oturun. Çox gözəl, əla bir həyət evidir. Bildirmək istəyirəm ki, evin yerləşdiyi ünvan, evin tikilişi, keyfiyyəti çox yüksək səviyyədədir. Hal-hazırda evin həyətan sayəsində, gördüyünüz kimi, bu formada gözəl həyəti var. Həyətinə 3 mini avtomobili rahat şəkildə daxil ola bilir. Dəyərliz izləyicilərimiz, qeyd etmək istəyirəm ki, bir çox müştərilərimizin axtardığı hansı ki tək ev dediyi ev budur. Baxın, evin nə solunda ev var, nə də sağında ev var. Tək evdir. Evin mərtəbələri arası monolit betondur. Xarici görünüşünə, yəni müəyyən qədər artıq pul xərcləyəndik ki, yəni yəqin ki görürsüz, evin xarici görünüşü kovanitik daşlarla işlənilib və ümumilikdə qoşa daşla tikilib yerdən 9 daş kürsüdədir və alt hissəsində də zizəmsi var. Dərizləyəcəyim sizlərə də zizəmini göstərim. Baxın bu formada belə bir quru zizəmsi var və bütün otaqların da altına keçid etmək mümkündür. Evin yerləşdiyi ünvan tam asfalt nöqtəsinə yaxın, əla bir yerdədir və yaxınlığında orta məktəb və bir sıra yaşayəkləri mövcuddur. Və onu da bildirim ki, ərazi olaraq çox gözəl, sakit, rahat bir ünvandadır. Deməli daxil oladiq hal-hazırda evin dərizinə. 1-ci mərtəbədəyik, 2-ci mərtəbəyə qalxan pilləkənlərdir. Və ən əsası bu evin digər evlərdən fərqi odur ki, bu evin çox geniş, bax, bu formada gözəl bir mətbəxi var. Mətbəxinin ölçüləri həqiqətən digər evlərdən tamamilə geniş ölçülərdədir və bir çox alıcıların, ən əsasən də xanımların axtardığı bir mətbəxdir. Mətbəx çox genişdir və mətbəxdə əlavə olaraq televizor xətti, elektrik qovşanları qoyulub müxtəlif yerlərdə. Döşəməsi laminatdır. Kombi xətləri çəkilib və bunu da bildirmək istəyirəm ki, ərazidə bütün kommunallar mövcuddur. Və baxın, burada belə bir gözəl qonaq otağı var. Ev tamamilə fərqli bir üslubda tikilmiş bir evdir. Bax, belə bir geniş, gözəl qonaq otağı dəyərinizdə, dəyərlərimiz. Bir dəfə təkrarlayara vurğulamaq istəyirəm ki, ünvanı çox həqiqəb ünvandadır. Otaqların hamısında artıq olaraq elektrik qoşaqları qoyulub ki, rahat şəkildə istifadə edilməsi mümkün olsun. Və burada da kombi xətlərini görürsüz və əlavə olaraq da baxın burada sizə göstərim, evin arxa tərəfində bağı var. Bax boş bir sahəsidir burada. Gələcəkdə bax bu hissəni biletka kimi istifadə edib, buradan manqalni, kebabxana və digər şəraitlərlə rahat çəkildə. Bax görürsüz günün hazırkı ikinci yarısı bura kölgə düşüb. Rahat çəkildə burada oturub dincəlmək mümkündür və yaxud da burada qonağınız gələndə kebab və yaxud da yemək bütün şəraitləri burada qurmaq mümkündür. Çox əla bir şansdır. Bu da həyət evlərinin çoxsunda olmur. Və deməli davam edəcəyik videomuzu ikinci mərtəbəni sizlərə göstərim. Ev ümumilikdə 192 kvadrat metrdən ibarətdir. Deməli burada birinci mərtəbədə Baxın, belə bir hamam otağıdır. Gördüyünüz kimi çox gözəl. Pəkaların alt hissəsində belə bir kladovkası mümkündür gündəlik istifadə olunan əşyaları yığmaq üçün və evin üst hissəsində olan otaq sayı da 3 otaqdır, amma geniş otaqlardır. Deməli, evin ikinci mərtəbəsindəyik. Burada isə döşəmə laminatdır. Hal-hazırda Birinci yataq otağını sizə göstərirəm. Baxın, bu formada belə bir yataq otağıdır və dəyərlə izləyəcəyimiz, bildirmək istəyirəm ki, məhəllə olaraq həqiqətən bəyəniləsi rahat bir yerdir. Yaxınlığında orta məktəb, yaşa məbədləri, bütün şəraitlər mövcuddur və ikinci mərtəbədə olan yataq otaqlarının ölçüləri də genişdir. Və videonun əvvəldən göstərdiyim kimi evin arxa tərəfində boşluq var, arxa tərəfində də burada bağını görürsüz. Bax, belə bir yataq otağıdır. Digər Otağını sizə göstərəcəm. Baxın burda belə bir, -bir növbəti yataq otağıdır, formalı. Gördüyünüz kimi döşəmə yenə də təklif edirəm ki, döşəməsi laminatdır və əlavə olaraq da 2-ci mərtəbə ümumi olaraq monolit betonla əvəz olunub. 1-ci mərtəbədə olduğu kimi 2-ci mərtəbədə də hamam otağı var. Dəyərləndirəcəyimiz evin qiyməti 95.000 manatdır. Amma sözün əsl mənasında çox əla bir evdir. Deməli burda belə bir balkonudur. Həyətyan sahəsini görürsüz. Bax belə bir geniş həyətyan sahəsi var. Dəyərliz izləyicilərimiz, bir daha da təkrar qeyd edirəm ki, ev çox həqiqətən bir evdir. Həqiqətən bu evi almağa dəyər. Videonun şərh bölməsində axtardığınız qiymətə olan evləri bizə məlumat verməsində qeyd edib yazın. Sizlər üçün bacardığımız qədər, yəni vaxt olduqca sizlərin qeyd etdiyiniz ünvanda parametrlərdə olan evləri çəkib göstərir. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın.